بسم الله الرحمن الرحيم. الركن الثاني من أركان الإيمان، الإيمان بالملائكة. إيمان رجلنا نجنسي ملائكة إيماندر. نؤمن بأنهم عالم غيبي غابوا عنا لا نراهم. Birinci iman getirir ki onlar qeybi bir aləmdə biz onları görə bilmirik. Xalaqhum Allah subhanahu wa ta'ala min nur. Allah azza ve celle onları nurdan yaratmışdır. Yuti'un Allah ve la ya'suna. Allah azza ve celle itaat edirlər və ona asi olmurlar. Lahum arwah. Onların ruhları vardır. Ve ajsad. Və cisimləri vardır. Ve uqul ve qulub. Onların ağılları və qəlbləri vardır. Nu'min bi jami'il malaika alayhimus salam. Və mələklərin hamısına biz iman gətiririk. Ve nu'min bi ma'lamin Allah subhanahu wa ta'ala min asma'ihim. Allah Azze ve Celle bizlere hansıların adını öğretip, haber verip onlara da iman getiririk. Mithil Cibril ve Mikail ve İsrafil. Bize ki, Cebrail, Mikail ve İsrafil aleyhisselam gibi. Naam. Ve nu'min bima alemen Allah subhanahu wa ta'ala min amalim mithil Cibril aleyhisselam muakkal bil vahiy. Eyni zamanda Allah Azze ve Celle bizlere onların hansıların əməllərini xəbər verib, ona da iman gətirir. Necə ki, Cəbrail Aleyhisselamın vəhiy getirməklə mükəlləf olduğunu xəbər verir və biz buna iman getiririk. Naam. Ve nu'min بكل ما أخبر الله سبحانه وتعالى عنهم. والله عز وجل بزلنا أنظر حتى خبر فيدي هر بشيء إيمان جتري. كما أخبر أن من صفاتهم أنهم لا يعصون الله ما أمرهم ويفعلون ما أمرون والله أعلم. وإن شاء الله رن سفترنا ذا إيمان جتري جك الله تعالى رن سفترنا بزه خبر فيدي أنظر الله عز وجل هيك وقت آس أولمرلر والله عز وجل أنظر أمرت دي شيء لري يرنا جتري لر تزني الله.